Naxçıvanın güc strukturları Bakıdan təyin olunmalıdır. Vasif Talıbov iddialı və təkəbbürlü adamdır deyə Azərbaycan Milli Məclisinin üzvü Qüdrət Həsənquliyev bu barədə danışıb. Vasif Talıbovun Naxçıvanda idarə etməsi qorxu üzərində qurulmuş idarə etmədir. Bu sözləri Naxçıvanda baş verən son prosesləri şərh edən Milli Məclisin deputatı Qüdrət Həsənquliyev deyib. Deputat Muxtar Respublikanın iqtisadi göstərişlərinə toxunub və deyib ki, burada ciddi disproporsiya var. Naxçıvanın 2023-cü ildə büdcəsi 646,9 milyon manat olacaq. Bunun 487 milyon 900 min manatı Azərbaycanın dövlət büdcəsindən ayrılmış dotasiya və subvensiyalar təşkil edəcək. Bu isə bütün Azərbaycan üzrə yerli büdcələrə ayrılan vəsaitin 98,8%-dir. Naxçıvanın özünün vergidən, gömrükdən, sahibkarlıq subyektlərindən yığılan vəsaitlərinin məbləği 158,5 milyon manat olacaq. Amma baxın, bir oğurluq faktı ondan çox məbləği üzə çıxardı. Deputat deyir ki, Prezident İlham Əliyevin 2019-cu ildə Naxçıvanın ali şəxsini qəbul edərək ondan gəlirlərdə şəffaflığın yaradılmasını tələb etdi, amma heç bir nəticə olmadı. Naxçıvanın bugünkü büdcəsi yerli gəlirlər hesabına cəmi 24% formalaşır. Ona görə də Naxçıvanda müəyyən addımlar mütləq atılmalı idi. Qüdrət Həsənquliyev deyir ki, konstitusiyaya görə Naxçıvanın səlahiyyətlərinə yerli vergiləri toplamaq, yerli əhəmiyyətli inkişaf proqramlarının qəbul olunması, elm, təhsil, səhiyyə və turizm də daxildir. Amma faktiki olaraq orada Bakıda olan dövlət strukturları burada da paralel olaraq yaradılmışdır. Cəmaatın bu məmurlardan canı boğazına yığılmışdır. Deputat qeyd edir ki, Naxçıvanda güc strukturları yalnız Bakıdan təyin olunmalıdır. Onlar Muxtar Respublikanın rəhbərliyinə aidiyyatı olmamalıdır. Ali Məclisin sədri Vasif Talıbovla olan münasibətləri barədə danışan Qüdrət Həsənquliyev deyib ki, Milli Məclisə Naxçıvanın sosial vəziyyəti ilə bağlı çıxışları Talıbovu qəzəbləndirir. Vasif Talıbov çox iddialı və təkəbbürlü adamdır. Mən birbaşa onun özünə yönələn heç nə deməmişdim. Sadəcə demişdim ki, Naxçıvanı inkişaf etdirmək lazımdır. İran culfası ilə müqayisə edib demişdim ki, 90-cı illərdə oralar xarabalıq idi, amma 90-cı illərdən sonra Naxçıvandan İran culfasına baxanda görürük ki, orada hündür mərtəbəli binalardan ibarət böyük bir şəhər salınıb. Naxçıvanda isə 5-10 yeni bina tikilib ya da tikilməyib. İlk dəfə Iğdıra gedəndə yollarda deməli at araba ilə gəzdilər, indi Iğdır müasir şəhərə çevrilib. Naxçıvanda yollar mərkəz ərzindən ayrılan dotasiya ilə çəkilib. Naxçıvanda qaz var, amma cəmaat pulunu verə bilmədiyindən qazdan istifadə etmir və əvəzində odun yandırır. Deputat onu da qeyd edib ki, Azərbaycanda birinci vitse-prezident postuna Mehriban Əliyevanın namizədliyini təklif etməsi Vasif Talıbovun onu olan münasibətini kəskinləşdirib. Mən Mehriban Əliyevanın birinci vitse-prezidentliyə namizədliyini irəli sürmüşdüm. Demişdim ki, Vasif Talıbov da vitse-prezidentlərdən biri ola bilər. Bununla da onun sivil qaydada Naxçıvandan Bakıya gətirilməsi imkanını düşünürdüm. Düşünürdüm ki, Naxçıvan bəlkə də bu yolla Vasif Talıbovdan xilas ola bilərdi. Bu təklif Vasif Talıbovun xoşuna gəlməmişdi. Bundan sonra Talıbovla münasibətləri tamam kəsdim, deyir Qüdrət Həsənquliyev və onu da qeyd edir ki, Vasif Talıbov Naxçıvanda özünü qızıl qəfəsə salınmış şəxslərdən hesab edir. Bilirdim ki, çox acıqlıdır. Narazılığı artıq nifrətə keçib, bir müddət sonra ağır fəsadları da ola bilərdi və Qüdrət Həsənquliyev onu da deyir ki, Vasif Talıbovun Naxçıvanda idarə etməsi qorxu üzərində qurulmuş bir idarə etmədir. Mənim Naxçıvanın inkişaf proqramı hazırlanmalıdır çıxışımdan sonra. Qardaşımın hərbçi olan kürəkəninin gecə ilə evinə girib, ailəsini, uşağını ayağa qaldırdılar, xidməti mənzilindən çıxartdılar, bütün möbelini maşına vurub ata evimizə daşıtdırdılar. Deputat deyir ki, hazırda insanları maraqlandırır ki, bu həbslərin və proseslərin sonu necə olacaq? Fikrimcə, Naxçıvanda mütləq bu islahatlar aparılmalıydı. İnsanlar dəyişikliyi hiss etməlidirlər. Naxçıvana qayıtmaq böyük vaxt aparacaq. Cəmaatın heç olmasa bir hissəsi Naxçıvana qayıtsın. Orada dövlətçiliyin əsaslarını tətbiq etmək lazımdır, söylüyür millət vəkili. İnsanların bir çoxu mənə deyir ki,
31 dekabrda Naxçıvanda, daha doğrusu 31 oktyabrda Naxçıvanda Dövlət Təhlükəsizlik Xidmətinin ləğv edilməsi, Naxçıvanın Azərbaycanın yurisdiksiyasına qaytarılması günü kimi yadda qalacaq deyə Millət Vəkili Qüdrət Həsənquliyev Vasif Talıbovla bağlı fikirlərini məhz bu şəkildə ifadə eləyib dəyərli tamaşaçılarımız.